Fevralın 3-də Bakı Apellyasiya Məhkəməsində hakim İlham Əsədovun sədrliyi ilə 2010-cu ilin yazına baş vermiş daşqınlardan əziyyət çəkmiş bir qrup vətəndaşın Tövqarıdə Hallar Nazirliyi və Nazirlər Kabineti tərəfindən qarşı iddiasının Səbəhrə Məhkəməs tərəfindən icra tə götürülməməsi barədə çıxardığı qərardan verdiyi apellyasiya şikayəti məhkəmə prosesi keçirildi. Baş əsirdə iddiaçılar Küvet vətəndaş cəmiyyəti qələrgahının və qeyri-hökumət təşkilatlarının nümayəndələri şikayət edirdilər. Mühavirədən qaidan hakim Zəbayran məhkəməsinin çıxardığı qərarın qüvvədə saxlandığını elan etdi. Kür vətəndaş cəmiyyəti qərargahının koordinator Oktay Güləliyev Objektiv TV-yə bildirdi ki, Apellyasiya məhkəməsinin bu qərinə kasasiya şikayəti verəcəklər. Qeyd etdik ki, İddiaçıların hüquqlarını Hüquq Maarifli Cəmiyyəti və Kür vətəndaş cəmiyyəti qərargahı qoruyur. Xatırladak Kürt aşiqlarının əziyyət çəkən bir qrup şəxs onlara dəymiş maddi və mənəvi ziyan ödəməz tələbi ilə Fövqədi Hallar Nazirin və Nazirlər Nazir Kabinetinə qarşı Səbailə Məhkəməsi iddianı ələmacə etmişdilər. Səbailə Məhkəməsi iddianı icraya götürməkdən imtina edib.